Övladlarının imtina ettiği Şamama ananın faciəli taleyi. Oğlun ikisi de imtina ediyor bana da. Həmin sənədin bir kopyasını saxlasın, gələcəkdə onun öz oğluna lazım olur. Analarından imtina edən oğullar üzə çıxacaq mı? Bura gəldik, köydən mən getmərəm. Sən axtarır ama o övladlarla bağlı gələn xəbər. Tapılan cəsəd Ayşən indi mi? Ayşənin meydin tapıblar, Moykanın dalından. Mənim balamı kim öldürübsə gəlsin, cavab versin mənim balama. Məmmalı şəkildə yoxa çıxan sahib hardadır? Balamı istəyirəm. 3 il əvvəl övladını yad insanın üstünə atıb qaçan ana kimdir? 9 ayından pesti uşağı mən saxlamışam. Sən axtarıram, onu tapa biləcəyimi? Uşağa. Xalası. Elnur və Nərminə niyə səni axtarır ama üz tutublar? O çox istədi, mən dedim yox. Deyəsən Allah Taala bu dəfə bizə yol verəcək. Səbəb hər kəsi göz yaşına boğacaq. Mələklər də, şeytanlar da insanların arasında. 38 ildən sonra anasına qovuşdu. Ana öz qızından atasının kimliyini gizlətdi. Haqqıdır bu, əsl atasının adı bilməm. Mehribanın atası kimdir? Bugün 15:55-də sən axtarıram da.